Azerbaycan mevzilerine başlattığı saldırı Ermenistan'ın başarıyla püskürtüldü ama bölgede yüksek tansiyon devam ediyor. Güvenlik Konseyi'ne toplayan Azerbaycan Cumhurbaşkanı İlham Aliyev, Ermenistan'a ağır darbe vurulduğunu söyledi. Şehitlerin kanı yerde kalmadı, kalmayacak dedi. Azerbaycan, Ermenistan sınırında tansiyon yükseldi. Yaklaşık 30 yıldır Karabağ ve çevresindeki 7 kenti işgal altında tutan Ermenistan, ateşkesi ihlal etti. Azerbaycan mevkilerine ağır silahlarla saldırdı. Ateşe karşılık veren Azerbaycan güçleri saldırıyı püskürttü. Ermenistan mevzisi imha edildi. Ermenistan onlarca can kaybı verdi. Azerbaycan'ın da bu çatışmalarda 4 askeri şehit oldu. Çatışmalar sürerken Azerbaycan Cumhurbaşkanı İlham Aliyev güvenlik konseyini topladı. Ordunun Ermenistan'ın provokasyonunu engellediğini ve gereken yanıtı verdiğini duyurdu. Ermənistan tərəfinin bütün cəhdləri iflasa uğradı. Azərbaycan öz dövlət sərhədini qorudu və bir santimetr belə Ermənistan əskərləri Azərbaycan torpağına keçə bilməmişdir. Bugün sərhəddə gərgin vəziyyət davam edir. İlham Aliyev Azərbaycan ordusunun ezici darbələr vurduğunu söyledi. Şəhidlərin kanı yerdə qalmadı, qalmayacaq dedi. Bu çirkin və məkirli siyasət Ermənistanı uçuruma aparacaq və bütün məsuliyyət Ermənistanın rəhbərliyi üzərinə düşür və Azərbaycan öz ərazi bütövlüyünü bundan sonra da qoruyacaq, öz sərhədlərimizi qoruyacaq və dünən günorta saatlarında və bugün gecə düşmənə vurulmuş sarsıdıcı zərbələr bir daha onu göstərdi. Həlak olan hərbçilərimizin qisası alındı və onların qanı yerdə qalmayıb. Aliyev, Ermənistandakı iç durumun bir kriz noktasına ulaştığını, Azərbaycanın uluslararası arenada kazandığı son başarıların Erivan yönetimini endişelendirdiğini ifadə etdi. Saldırıların bu nedenle yapıldığını anlattı. Bizim işimiz hak işidir və Azərbaycan öz prinsipial mövqeyindən bir addım geri atmayacaq. YouTube kanalımıza abone olun.